أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Namaz kılın, zekat verin ve rükû edenlerle birlikte rükû edin. Onda siz dediniz, ey Musa, biz eyni cür yeməklərə dözməyəcəyik. Ona görə də bizim üçün Rəbbinə bizə yerin bitirdiklərindən, tərəvəzindən, xiyarından, sarımsağından, mərciməyindən və soğanından yetirməsi üçün dua et. O dedi, siz xeyirli olan şeylərin daha dəyərsiz şeylərlə əvəz olunmasını mı istəyirsiniz? Şəhərə girin, şübhəsiz ki, orada istədiyinizi taparsınız. Onlara zəlillik və düşkünlük üz verdi və onlar Allahın qəzəbinə düçar oldular. Bu cəza ona görə idi ki, onlar Allahın ayələrini inkar edirdilər və bəzi peyğəmbərləri haqsız yerə öldürürdülər. Bu həm də onların asi olduqlarına və həddi aşdıqlarına görə idi. Şübhəsiz ki, möminlərin, yəhudi, nəsrani və sabilərdən Allaha və axirət gününə iman gətirənlərin və yaxşı iş görənlərin mükafatı öz Rəbbi yanındadır. Onlara heç bir qorxu yoxdur və onlar kədərlənməyəcəklər. O zaman biz sizinlə bir-birinizin qanını tökməyəcəksiniz, bir-birinizi yurdlarınızdan çıxarmayacaqsınız deyə əhd kəsdik. Sonra da siz özünüz şahidlik edərək bu əhdi təsdiqlədiniz. Siz o kəslərsiniz ki, bir-birinizi öldürürsünüz. Özünüzdən olan bir dəstəni öz yurdundan çıxarırsınız. Onlara qarşı pislik və düşmənçilik etməkdə bir-birinizə kömək edirsiniz. Onlar əsir tutulub yanınıza gətiriləndə, fidyə verib onları azad edirsiniz. Halbuki onları yurtlarından çıxartmaq sizə haram edilmişdi. Yoxsa siz kitabın bir qisminə inanıb, digər qismini inkar mı edirsiniz? Sizlərdən bunu edənin cəzası, dünya həyatında rüsvay olmaq, qiyamət günü isə ən şiddətli əzaba məhkum olmaqdır. Allah sizin etdiklərinizdən bixəbər deyildir. Onlar dedilər, qəlblərimiz qapalıdır. Xeyr, Allah onları məhz küfrlərinə görə lənətləmişdir. Odur ki, onlar olduqca az inanırlar. Onlara Allahın nazil etdiyinə inanın deyildikdə, onlar, biz özümüzə nazil edilənə inanırıq deyib, onun ardınca gələni inkar edirlər. Halbuki Quran onların yanında olanı təsdiqləyən bir həqiqətdir. De, əgər siz inanan idisə, bəs nə üçün əvvəllər Allahın peyğəmbərlərini öldürürdünüz? De, əgər Allah yanında axirət yurdu digər insanlara deyil, yalnız sizin üçün hazırlanıbsa və doğru deyirsinizsə,
onda özünüzə ölüm diliyin. Onlar dedilər, Yahudilərdən və ya xaçpərəslərdən başqa heç kəs cənnətə daxil olmayacaq. Bu, onların xam xəyallarıdır. De, əgər doğru deyirsinizsə, dəlilinizi gətirin. Yahudilər, xaçpərəslər heç bir şeyə əsaslanmırlar, deyir. Xaçpərəslər isə, Yahudilər heç bir şeyə əsaslanmırlar, deyirlər. Halbuki onlar kitab oxuyandılar. Cahillər də onların danışdığı kimi danışırlar. Allah ixtilafa düşdükləri şey barəsində qiyamət günü onların arasında hökm verəcəkdir. Sən onların dininə tabe olmayınca nə yahudilər, nə də xaçpərəslər səndən razı qalmayacaqlar. De, yalnız Allahın haqq yolu doğru yoldur. Əgər sənə gələn elmdən sonra onların istəklərinə uysan, səni Allahdan nə bir qoruyan, nə də bir xilas eləyən olar. Deyin, biz Allaha, bizə nazil olana, İbrahimə, İsmailə, İshaqa, Yaquba və onun nəslinə nazil olana, Musa və İsa'ya verilənlərə, özlərinin Rəbbi tərəfindən peyğəmbərlərə verilənlərə iman gətirdik. Biz onların arasında fərq qoymuruq. Biz yalnız ona təslim olanlarıq. De ki, Allah barəsində bizimlə mübahisəmi edirsiniz? Halbuki o, bizim də Rəbbimiz, sizin də Rəbbinizdir. Bizim əməllərimiz bizə, sizin əməlləriniz isə sizə aiddir. Biz ona sadiq olanlarıq. Allahın ayələrini inkar edənləri, peyğəmbərləri haqsız yerə öldürənləri və ədalətə çağıran insanları öldürənləri ağrılı-acılı bir əzabla müjdələ. Kitab əhlindən eləsi var ki, ona bir yığın mal əmanət etsən, onu sənə tam qaytarar. Onlardan eləsi də var ki, ona bir dinar versən belə, başının üstündə durub, tələb etmincə onu sənə qaytarmaz. Bu, ona görədir ki, onlar avamlardan ötürü bizə günah olmaz deyirlər və bilə-bilə Allaha qarşı yalan söyləyirlər. Onlar harada olursa olsunlar, Allahın və mömin insanların himayəsində olanlar istisna olmaqla onlara həmişə zəlillik qismət olar. Onlar Allahın qəzəbinə düçar olmuş və onlara mənəvi yoxsulluq üz vermişdir. Bu cəza ona görədir ki, onlar Allahın ayələrini inkar etmiş və bəzi peyğəmbərləri haqsız yerə öldürmüşlər. Bu həm də ona görədir ki, onlar asi olmuş və həddi aşmışlar. Allah kasıbdır, biz isə varlıyıq deyənlərin sözünü Allah eşitdi. Biz onların dediklərini və haqsız olaraq peyğəmbərləri öldürmələrini yazacaq və onlara deyəcəyik. Dadın yandırıb yaxan odun əzabını. Onlar dedilər, Allah bizdən əhd almışdı ki, heç bir elçiyə odun yandıracağı bir qurban gətirməyincə inanmayam. De ki, məndən əvvəl də sizə elçilər açıq aydın dəlillərlə
və dediyiniz qurbanla gəlmişdilər. Əgər doğru danışanlarsınızsa, onda nə üçün onları öldürürdünüz? Yahudilərdən bəziləri kəlmələrin yerini dəyişdirir, dillərini əyərək və dinə tənə vuraraq, eşitdik və asi olduq, eşidilməyəni eşit, bizə qayğı göstər, deyirlər. Əgər onlar eşitdik və itayət etdik, eşit, bizə nəzər yetir desəydilər, əlbəttə onlar üçün daha xeyirli və daha doğru olardı. Lakin Allah küfürlərinə görə onları lənətlədi. Onlar olduqca az inanırlar. Ey kitab verilmişlər! Üzləri sıyırıb dümdüz edərək arxalarına çevirməmişdən, yaxud şənbə əhlini lənətlədiyimiz kimi onları da lənətləməmişdən öncə yanınızda olanı təsdiqləyici kimi nazil etdiyimizə iman gətirin. Allahın əmri mütləq yerinə yetəcəkdir. Onlar bağladıqları əhd-i peymanı pozduqlarına, Allahın ayələrini inkar etdiklərinə, peyğəmbərləri haqsız yerə öldürdüklərinə və qəlblərimiz qapalıdır demələrinə görə lənətə düçar edildilər. Xeyr, küfürləri üzündən Allah onların qəlblərini möhürləmişdir. Onlar olduqca az inanırlar. Bir də həqiqətən biz Allahın elçisi Məryəm oğlu İsa Məsihi öldürdük dediklərinə görə lənətə düçar edildilər. Halbuki onu nə öldürdülər, nə də çarmıxa çəkdilər. Onlara ancaq İsa'nın bənzəri göstərildi. Şübhəsiz ki, bunda ixtilaf edənlər onun barəsində şəkki şübhə içindədilər. Bu haqda onların zənnə uymaqdan başqa heç bir məlumatı yoxdur. Onlar onu öldürdüklərinə yəqinliklə əmin deyillər. Yəhudilərin etdikləri zülmə görə onlara daha öncə halal edilmiş gözəl nemətləri haram etdik. Həm də bir çoxlarını, eləcə də özlərini Allah yolundan döndərdiklərinə, qadağan olunmasına baxmayaraq sələm aldıqlarına və haqsız yerə insanların mallarını yediklərinə görə belə etdik. Biz onlardan olan kafirlər üçün ağrılı-acılı bir əzab hazırlamışıq. İsrail oğulları verdikləri əhdi pozduqlarına görə biz onları lənətlədik və qəlblərini sərtləşdirdik. Onlar kitabda olan kəlmələrin yerlərini dəyişdirirlər. Onlar özlərinə öyrədilmiş şeylərin bir hissəsini unutdular. İçərilərindən az bir qismi istisna olmaqla, sən onlardan daim xəyanət görəcəksən. Onları əff et və təqsirlərindən keç. Şübhəsiz ki, Allah yaxşılıq edənləri sevir. Yəhudilər və xaçpərəslər, biz Allahın oğulları və onun sevimliləriyik, dedilər. De ki, onda nə üçün Allah sizə günahlarınıza görə əzab verir? Xeyr, siz də onun yaratdığı bir bəşərsiniz. O, istədiyini bağışlar, istədiyinə də əzab verir. Göylərin, yerin və onların arasında olanların səltənəti Allaha məxsusdur. Dönüş də ancaq onadır. Buna görə də İsrail oğullarına yazıb buyurduq ki,
Kim bir adamı öldürməyən və ya yer üzündə fəsad törətməyən bir şəxsi öldürərsə, sanki bütün insanları öldürmüşdür. Kim də onu ölümdən xilas edərsə, sanki bütün insanları xilas etmiş hesab olunur. Elçilərimiz onlara aydın dəlillər gətirdilər. Onların çoxu isə bundan sonra da yer üzündə həddi aşdılar. Ey elçi! Qəlbləri iman gətirmədiyi halda ağızları ilə iman gətirdik deyən kimsələrdən küfrə can atanlar qoy səni kədərləndirməsin. Həm yəhudilərdən yalana həvəslə qulaq asanlar, həm də sənin yanına gəlməyən başqa bir cəmaata həvəslə qulaq asanlar vardır. Onlar haqqı dərk etdikdən sonra kəlmələrin yerlərini dəyişdirib deyirlər. Əgər sizə bu dəyişdirilən hökm verilsə, onu götürün. Yox, əgər o verilməsə, çəkinin. Allah kimi fitnəyə salmaq istərsə, sən ondan ötəri heç bir şeylə Allaha mane ola bilməzsən. Onlar o kəslərdir ki, Allah onların qəlbini təmizləmək istəməmişdir. Onlar dünyada rüsvay, ahirətdə isə böyük bir əzaba düçar olacaqlar. Biz Tövratda onlara yazıb buyurduq ki, cana can, gözə göz, buruna burun, qulağa qulaq, dişə diş, vurulmuş yaralara da yaralar qisas alınmalıdır. Hər kəs qisasdan vaz keçsə, bu onun üçün kəffarə olar. Allahın nazil etdiyi ilə hökm verməyənlər, məhz onlar zalimlardır. Yəhudilər dedilər, Allahın əli bağlıdır. Onların öz əlləri bağlandı və dedikləri sözə görə lənətə gəldilər. Əksinə, onun hər iki əli açıqdır və o, öz lütfündən istədiyi kimi sərf edir. Əlbəttə, Rəbbindən sənə nazil edilən kitab onlardan bir çoxunun azğınlığını və küfrünü artıracaqdır. Biz onların arasına qiyamət gününə qədər ədavət və kin saldıq. Onlar hər dəfə müharibə alovunu yandırdıqda, Allah onu söndürər. Onlar yer üzündə fitnəkarlıq törətməyə səy göstərirlər. Allah isə fitnəkarları sevmir. Əgər kitab əhli iman gətirib Allahdan qorxsaydı, əlbəttə biz onların təqsirlərindən keçər və onları nəyin bağlarına daxil edərdik. De ki, ey kitab əhli, nə qədər ki Tövrata, İncilə və Rəbbinizdən sizə nazil edilənə düzgün əməl etmirsiniz, siz doğru yolda deyilsiniz. Əlbəttə, Rəbbindən sənə nazil edilən Qur'an onlardan bir çoxunun azğınlığını və küfrünü artıracaqdır. Sən isə kafir tayfi üçün hefslənmə. İman gətirənlərin, ha belə yəhudi, sabi və nəsranilərdən Allaha və axirət gününə iman gətirib, yaxşı iş görənlərin heç bir qorxusu yoxdur və onlar kədərlənməyəcəklər. Biz İsrail oğullarından əhd peyman aldıq və onlara elçilər göndərdik. Hər dəfə bir elçi onlara könüllərinə yatmayan bir şey gətirəndə, o elçilərin bir qismini yalançı hesab edər, bir qismini də öldürərdilər. Yahudiləri və müşrikləri
iman gətirənlərə qarşı düşmənçilik edən insanların ən pisi olduğunu görəcəksən. Biz xaçpərəstik deyənləri isə dostluq baxımından iman gətirənlərə ən yaxın olduğunu görəcəksən. Çünki onların arasında keşişlər və rahiblər vardır və onlar təkəbbürlük göstərmirlər. Yəhudilərə dırnaqlı heyvanların hamısını haram etdik. İnək və qoyunun bel sütunlarına və ya bağırsaqlarına yapışan, yaxud sümüklərə qarışan yağlar istisna olmaqla onların piylərini də haram etdik. Bu, həddi aşdıqlarına görə onlara verdiyimiz cəzadır. Şübhəsiz ki, biz doğru danışanlarıq. Yahudilər, Üzeyr Allahın oğludur, dedilər. Xaçpərəslər də, Məsih Allahın oğludur, dedilər. Bu, onların ağızlarından çıxan sözlərdir. Bu, daha əvvəlki kafirlərin sözlərinə oxşayır. Allah onları məhv etsin. Gör, necə də haqdan döndərilirlər. Şübhəsiz ki, qiyamət günü Allah möminlər, yəhudilər, sabilər, xaçpərəslər, atəşpərəslər və müşriklər arasında hökm verəcəkdir. Həqiqətən Allah hər şeyə şahiddir. Beləcə kitab əhli bilsin ki, onlar Allahın lütfündən heç bir şey əldə edə bilməyəcəklər. Şübhəsiz ki, lütf Allahın əlindədir. Onu istədiyinə bəxş edər. Allah böyük lütf sahibidir. De ki, ey yəhudilər, əgər insanlar arasında ancaq özünüzün Allahın dostları olduğunuzu iddia edirsinizsə və doğru danışanlarsınızsa, onda ölüm diləyin.